Artıq Jeep Wrangler UJ avtomobilinin yığılma prosesində 4-cü etapa keçdik. 4-cü etapın ümumi işləri nədən ibarət oldu? Avtomobilin gördüyünüz bu rama hissəsi pastdan təmizləndi və hal-hazırda bu vəziyyətdədir. Sonra isə körpüləri təmizlədik, pastdan təmizlədik, rənglədik. Bir dənə qalıb avtomobilin kuzasında bəzi işlər. Problemlər yaradan burada bu elementlər idi. Məsələ, rama ilə kuzan bağlantı yerləri hamısı çürüyüb və partlayıb. Bu da off-road-un nəticəsidir. Bu belə yerlər. İndi bu da bitəcək. Çox belə qəliz bir iş deyil. Bu da bitəcək. Və tam yığılma prosesi başlayacaq. Və ötən verilişimizdə qeyd etdiyim kimi, bugün biz MOS-lardan da söhbət atacaq. Deməli, Wrangler, ümumiyyətlə, Jeep Wrangler avtomobilinin üzərində bir neçə cür körpülər olur. Bu, dana 30-dur, 35-dir, 44-dür. Bu, standart Wrangler üzərində olan körpülərdir. Ondan sonra isə gücləndirilmiş körpülərdir. Dana 60-dır, dana 70-dir və dana 80-da kimi qoymaq olur. Bu, standartdan kənar bir şeydir. Bizim avtomobildə olan körpü dana 60-dır. Dana 60 adi körpüdə nə ilə fərqlənir? Birincisi, borular fərqli olur, daha qalın, daha güclü olur. Sonra reduktorun özünün ölçüsü, həcmi fərqli olur, böyük olur və o birisinə nisbətən daha fərqli, daha möhkəm olur. Ümumiyyətlə, avtomobillər zavod tərəfindən buraxanda əsasən Jeep Wrangler, bunların zavod istehsalçı tərəfindən müəyyən standartlar var ki, hansı ki avtomobil o təkərlərlə hərəkət edir. 32 düyümlük, 33 düyümlük təkərlərlə. Ən güclü Wranglerlərin içində Rubicondur, belə standart stok variantda Rubicondur, onların mostu dalqabaq dana 44 olur. Və biz off-road əgər böyük təkər qoymaq istəsək, məsələn, avtomobilə böyük təkər qoymaq istəsək, avtomatik olaraq mostların diş sayı dəyişməlidir. Və bunu da yenə təkərin ölçüsünə görə qərar veririk. Və diş sayını ölçmək üçün xüsusi bir formul var, distur var. Bunu siz də rahat ölçə bilərsiniz. Bu dana 30-un reduktorudur. Bu dana 44-ün, bu 70-in, avtomobilin körpüsünün üstündə olan reduktor isə dana 60-ındır. Məsələn, dana 35 reduktoru 8 düyümdür, dana 44 9 düyümdür, dana 70 10.5 düyümü, dana 60-ın isə 10 düyümdür diametri. Ümumiyyətlə, bunu bilmək üçün, MOS-ların dövrə sayını bilmək üçün, indi izah edəcəm sizə bu necə edirsiniz, bu kanişkadır, bunun adı bu isə planetarkadır. Deməli, birinci sayırıq planetarkanın diş sayını, məsələ sayırıq, bir yerdən özü üçün qeyd edirsiniz, məsələ xət çəkirsiniz ki, sayırsınız və bunun diş sayılarını sayırsınız. Sonra planetarkanı bölürsünüz kanişkaya və onun dövriyə sayı ortaya çıxır. Məsələ, belə bir nümunə edə bilərəm sizə, indi sayaq. Avtomobilistlərin nəzərinə, ustaların baş beyni aparmamaq üçün bu formulu sizə təqdim edirəm. Necə MOS-ların dövrə sayını müəyyən etmək lazımdır. Planetarkanın bir dişini rəngləyirik və başlayırıq saymağa. Say düzgün olmaq üçün. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 27, 28, 29, 30, 31, 32, 33, 34, 35, 36, 37, 38, 39, 40, 41, 42, 43. Planetarkada saydıq, məsələ 43 çıxdı, indi buranı sayırıq. Və qeyd edirəm yenə, rəngləyirəm və sayıram. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. İndi nə edirik? Kanişkanı planetarkanı bölürük kanişkaya, 43-ü bölürük 10-a, 4 tam 10-da 3. Bu MOS-ların dişlərin dövrə sayı 4.3-dür. Eyni qaydada o birisi reduktorlarda müəyyən etmək olar. Deməli, burada nə üçün müəyyən edirik? Məsələn, adi 35 düyümlük təkər qoymaq istəyirik avtomobilə və onda sizə 4.5 və 4.8 dövrə sayı olan dişlər lazımdır. Məsələn, ondan yuxarı qoysaq, artıq 5.1, 5.2, yaxud 5.3. Bundan əlavə, bu avtomobilin reduktorlarının içində diferensialların kilidlənmə mexanizmi var. Fikir verin, burdan məməzik var.
Bu pnevmatik kirlilənmə mexanizmidir. Offroad da və yaxud fərq etmir. Qəliz bir məkanlarda, yarışda bu lazımlı olan bir mexanizmdir. Əziz tamaşaçılar, bu yaxınlarda xüsusi sizlər üçün əlavə bir rolik olacaq. Avtomobilin körpülərini sökmədən dövriyyə sayını müəyyən etmək üçün. Və yenə xatırlamaq istəyirəm ki, bizim YouTube kanalımıza abunə olun. Avtomobillər haqqında, yolsuzluq avtomobilləri haqqında, sportkarlar haqqında, offroad haqqında ən maraqlı məlumatları yalnız bizdə, Forsaj Extreme-də izləyə bilərsiniz. Getdik. Jeep Wrangler UJN soyutma sistemində nəzər salmaq istəyirəm. Burada nədir? Deməli, avtomobilin radiatorunu da dəyişəcəyik. Bax, budur radiator. Köhnə radiatordan fərq nədən ibarətdir? Birincisi, köhnənin həzmi azdır, təzəyə nisbətən və bunun 2 seksiyası var soyutmaq üçün. Bunun isə 3 seksiyası var. Bu da soyutmaya çox böyük təsir göstərir. Bu radiatorda bir fərqlik var ki, bu radiator alüminiumdur, mis deyil. Bu da daha soyutmaya, avtomobilin mühərrikin soyutmasına daha böyük təsir göstərir. Ondan sonra bu qapaqları görürsünüz köhnə radiatorunda məsələ. Bu 600 tamısı plastmasdandır, plastikdəndir. Bu da mühərrikdə problem olanda, məsələn, temperatur daha artıq qalxanda ola bilsin, partlasın. Plastik olduğuna görə partlayır. Bu isə tam alüminiumdəndir. Qaynaq yerlərinə baxın, tikilib. Yəni ki, bu radiatorda partlama demək olar ki, partlaya bilməz bir sözlə. Həm görünüşü də maraqlıdır, qeyri-adi görünür. Daha artıq pas təmizləməyə ehtiyac olmayacaq. Kapotu qaldıranda, avtomobil kapotunu qaldıranda bir nəzərə çarpan elementlərdən biri də radiatordur. Üstdən də bu fərqlik görünür. Bu 2 seksiyadır. Seksiya burada, buranı nəzərdə tuturam. Bu 2 seksiyadır, bu isə 3 seksiyadır. Bu da soyutmaya daha böyük təsir göstərir. İndi isə yaxından baxın. Baxın, fikir verin. Orada 2 seksiyadır. Gördüyünüz, bunda isə 3 seksiyadan ibarətdir. O da içərisində görünür fərqlik. Baxın, 1, 2... O da 3. Bizim Forsaj Klub YouTube kanalına abunə olun ki, avtomobillər haqqında ən maraqlı məlumatları və görüntüləri yalnız bizdə, Forsaj Extreme-də izləyə bilərsiniz. Getdik!